2018-ci il. Hündür bir qaraqac ağacının üstünə çıxmışam. Görün bu yüksəklikdən qalxış çəkə biləcəm. O gördüyünüz kimi ağacın hündürlüyünə baxın. Nə hündürlükdədir. Yəni çıxdım buradan ki, görüm bu yüksəklikdən daha gözəl görsənir. Bura qalxmışam, biraz küləyin sürəti artıb elədi. Çox gözəl havadır, həqiqətən çox gözəl havadır. Qiyməti yoxdur, amma ləzzət edir. Təmiz dağ havası, ciyərlərin nəfəs alır sanki. Buradan bu gözəlliyi qeyd edir, təsvir eləmək istəyirəm. Siz əmələ baxın bir daha bu dağlara. Nə qədər gözəldir, gör. Resmini buradan görüb çəkə biləcəm, sizə göstərəcəm. O qarşıda görünən dağ elə bil ki, o qaxın o biri son nöqtəsidir. Yəni bu ətraf, Bakı üç tərəfli dağlar əhatəsindədir, üç tərəfli. Yəni qabaqda görsənən yer ucu Bakıya gedən tərəfdə, o tərəfə çıxılırdı. Bayaq dediyim kimi buradan sağ tərəfə dönən yer, o dağ arası qədim Qum kəndi başlayır. Qum kəndi də yəni, Nizami Gəncəvinin yaşadığı kənddir. Qədim tarixə görə Nizami Gəncəvi doğrudan da orada yaşayıb. Qumun, daxın Qum kəndində. Yəni. Dağa söykənən evlərdir. Burada mənə gələ yaxşı arıçılıqla məşğul olmaq olar. Çünki dağda gözəl cürbəcür qarağacdır. Nə bilim, yemşan, alça, soğal, yəni qarağac daha çoxdur. Yəni bunların meyvəsindən arılar bəhrələnirlər. Yəni bunlar yaşamaqda dəyər. Yaşamaqda dəyər. Hər bir köşəsi gözəldir, qəşəngdir, qiyməti yoxdur. Yaşasın qax, yaşasın Azərbaycan, vay o. Bu məkanımız olmasa bir kiçik bir köşəsi gözəldir. Allah bizim xalqımızı qorusun, vətənimizi qorusun. Bu yolusun Qarabağda, Xan kəndində bu gözəlliyi çəkim qeyd edin. Amin.